Tükenmezdir derdim benim, gemim benim. Deryalara gerg olubdu gemim benim. Var sebebi, müharibə şəraitli diyarım var, azarım var, mənim qəmdən bezarım var, torpağa intizarım var, neçə-neçə şəhid yatan məzarım var, analarım, bacılarım, Qarabağlar, gedib əldən Qarabağlar, ürək sızlar, ürək ağlar. Xəbərlərdə dedilər ki, 5 şəhid var Xocabətdə. Həmən eldə, həmən kənddə yenə axıb şəhid qanı. Bu gecə 5 fəxri oğul vətən üçün verdi canı. Dedilər ki, şəhid olub Akşin, Şahlar. O şəhidlər arasında Tural da var, Zülfü də var, bir də Zakir. Şəkillərin göstərdilər sonra bir-bir. Şəklin görəndə Zakirin donub qaldım, Allah, aman. Mənimlə eyni bölgədə yaşayırdı həmin cavan. Sevilirdi, seçilirdi. Allah kimdi, ana kimdi, vətən nədi, əxlaq nədi, bayraq nədi? Vətəninə aid olan bircə qarış torpaq nədir? O bunu yaxşı bilirdi. Üzündə nur, gözündə nur cəmi şəhidlərimiz kimi. Fani kimi doğulsa da, adı yaşayar daimi. Adı yaşayar əbədi. Şəhidlər haqda Tanrının verdiyi fərman belədir. Cənab Leytinat mahnısını çox sevərdim. O mahnının hər sözün, hər kəlməsini əzbər bilərdi. Gecələri o mahnını oxuyardı yatmamışdan. Hərbi xidmət vaxtı onun hələ gəlib çatmamışdan. Xidmət vaxtı gəlib çatdı. Getdi vətənə xidmətə. Zakirdəki sevgiyə bax, Zakirdəki məhəbbətə. Həmən sevgi səbəb oldu. Layiq olsun şəhadətə. Gözümün yaşı axacaq bir ömür, rəsminə bu gözüm baxacaq bir ömür, qəlbimi həsrət sıxacaq bir ömür, kaş yenə yanmaq dönəsən oğlum, ayana deyərək dinəsən oğlum. Yenə yanıma dönəsən oğlum, ayana deyərək dinəsən oğlum, kaş yenə yanıma dönəsən oğlum. Ağlayır Kəmalə ana, neyləsin bəs? Öz oğlunu şəhid verib, oğlu üçün alır nəfəs, verir nəfəs. Üzülmə daha bu qədər, sən ağlama ana dedim. Şəhid oğlu barəsində o danışdı, mən dinlədim. Fevralın 24-dən 25-inə keçən gecə, deyim sizə, həmin gecə bu hadisə olub necə? Düşmənlə üzbəyüz qalıb, çatan yoxdur köməyinə. Çətin vaxta çatdı Zakir arzusuna, diləyinə. Bir güllə qarnına dəydi, biri dəydi boğazına. Güllə belə aciz qaldı onun qəmli avazına. Anasını istəyirdi, anasını səsləyirdi. Mən qayda bilməyəcəm, anamsa gələr deyirdi.
saçlarıma sığal çəkər, sarıyar yaralarımı. Allah'a yalvarıb deyər, sən qoru balalarımı. Gün yarım gözlədi Zakir, axır qanı haldan düşüb. Bu minvalla saniyələr, dəqiqələr tez ötüşür. Halını ağlayanı yox, səsinə səs verəni yox. Əvəzində ölümünü qırağdan izləyəni çox. Sonda yumub gözlərini, dedi həyata əlvida. Xuda daha bir şəhidə etdi cənnətini əta. Qisasını gərək alaq, onun ruhunu şad edək. Onu vətən həsrətinin kədərindən azad edək. Kədərindən azad edək. Gözümün yaşı axacaq bir ömür, rəsminə bu gözün baxacaq bir ömür. Qəlbimi həsrət sıxacaq bir ömür, kaş yenə yanma dönəsən oğlum, ayana deyərək dinəsən oğlum, kaş yenə yanıma dönəsən oğlum, ayana deyərək dinəsən oğlum, kaş yenə yanıma dönəsən oğlum. Nahid, sənə təbi verəm, Zakiri ibrət yaradım. Çünki Zakir cavan yaşda şəhadət şərbətini dadıb. Çünki Zakir cavan yaşda şəhadət şərbətini dadıb. Allah rəhmət eləsin.